Bu görüntülər Qaradağ rayonu Səngisər qəsəbəsi 1-ci Massiv Vidadi küçəsindəndir. Gördüyünüz kimi küçə çox bərbad vəziyyətdədir. Xüsusilə yağış yağandan sonra çox çətinliklər yaranır. Bu da haqlı olaraq sakinlərin narazılığına səbəb olur. Bildiyiniz kimi möhtəram Cənab Prezidentimiz İlham Əliyev Bakı və ətraf qəsəbələrin abadlaşdırması üçün dövlət proqramı qəbul edib və bu proqrama əsasən qəsəbələr abadlaşmalıdır. Qəsəbəmizdə son dövrlər bir neçə dəfə asfaltlama işləri aparılıb. Əfsuslar olsun ki, bu küçə yada salınmayıb. Onu da qeyd edim ki, bu küçədən vətən müharibəsində 7 nəfər iştirak edir. Onlardan 3-ü döyüşlər zamanı yaralanmışdı. Küçə sakinləri adından əlaqədar təşkilatlardan xahiş edirik ki, qeyd olunan məsələ ilə bağlı tez bir zamanda tədbirlər görsünlər.